Biz burada saxlanılan qadınların şəraitləri ilə, onlara olan rəftarla və digər məsələlərlə yaxından tanış olduq. Və ümumilikdə mən qeyd etmək istərdim ki, Azərbaycan qadını və cəza çəkmə müəssisəsi bir-birinə zid olan anlayışdır. Lakin burada olduqları nəzərə alaraq, onların gələcəkdə cəmiyyətdə tədrid olmamaları üçün, cəmiyyətə rahat qayıtmaları üçün və reabilitasiyaları üçün, ailələrinə qovuşmaları üçün bütün şərait yaradılıbdır. Sizi qeyd etmək istərdim ki, burada fəaliyyət göstərən peşə məktəbinin nəzdində peşələrin sayı artırılıbdır. Artıq peşə sahibləri olmaq imkanları daha da genişlənibdir. Burada müəyyən gəlir əldə edirlər, azadlıqda olan ailələrinə dəstək olurlar. Biz də öz növbəmizdə çalışırıq daim bu məsələlərdə onlara dəstək olaq.